Müdafiye Nazirini yola salırlar. O Öcalan'ın kardeşine oxşayan, Öcalan'a oxşayan, nə bilim, bu Ermeniden törəyən Zakir Həsənov gedir. Getməyəcək. Hakim eləyəndən sonra onun nəslini özüm tutub donbaldacağım. Narahat olmayın. Nəslini donbaldacağım onun. Narahat olmayın. Sadəcə olaraq. Müdafiye Naziri gedir, Atölü Bitin bayramıdır. Elçin Quliyev, Ramiz Mehdiyevə 50 milyon verib ki, bu qədər də verəcəm, bunu çatdır Putinə. Putinə çatdır. İlhama deysin ki, Müdafiye Naziri məni qoysun, biraz da tələsdirsin. Müdafiye Naziri. Ramiz də 50 milyonu götürüb, əlbəttə deyəcək ki, Putinə heç o puldan da yarısını verə verməyə, deyəcək bizim kadırdır, bizim Rusiyanın, mənim kadrımdır, nə bilim, yenə götürüb bir xiyarın birini Müdafiye Naziri qoymasınlar. Türkiye meyilli adam koymasınlar, biraz da özünü Türkiye'ye sevdirə bilib de azmaz, Elçin Quliyevi koysunlar, Müdafiye Naziri.